Azərbaycanlılarla Ukraynalıların oxşarlığı bundan ibarətdir ki, ürəyi təmizlikdən onları aldatmaq çox asandır. Məsələn, müəyyən informasiya narrativləri atılır ortalığa. Mən səhər-səhər yazı yazmışdım Facebook'ta. Paltarı dəyişdirilmiş, bilirsiniz, bu həmişə olub. Birinci Dünya Müharibəsini bilmirəm, o zaman yəqin elektron kütləvi informasiya vasitələri indiki qədər olmayıb axı. Amma İkinci Dünya Müharibəsində, ondan sonraki dövrdə, məsələn, Ukrayna millətçilərinin paltarını geymiş, NKVD-lər girdilər Ukrayna kəndlərində, qırğın törədirdilər, deyir də bunu millətçilər elədi. Yaxud nasistlər girdilər sovet paltarı ilə nəsə bir şey edirdilər, yaxud sovetlər girdilər Belarus kəndlərini yandırıb, bütün cəmaatı qırırdılar, deyir də bunu nasistlər eləyib, həm insanlar üzərinə qaldırmaq üçün. Təbii ki, Rusiya tərəf çox ağıl deməzdim, çox belə sistemli işləyir bu mövzuda, bu mənada. Ukrayna cəmiyyətində əvvəllər daha belə deyək, statistika deyim, ona biləsiniz. İkinci, bu 14-cü il müharibəsinə qədər Ukraynalıların dəfələrlə, ildə 4-5 dəfə sorğu keçirdilər, Ukraynalıların 35%-dən yuxarısı NATO istəmirdi. Nə demək istəyirəm? İndi insanlar ayılıblar. O cümlədən rus dilli insanlar yaxşı başa düşürlər ki, nələr baş verir. Çünki baxırlar Donbasa, çoxunun qohumları var. Məsələn, bizim tələbə yoldaşlarımız, dostlarımız, tələbə yoldaşlarımız var. Bilirsiniz, mən də Xarkivdə oxumuşam. O Şərqi Ukraynanın elm mədəniyyət mərkəzində, həm də elm mərkəzi hesab olunur, keçmiş SSR-də. Deməli, qohumlarınla danışırlar, deyirlər ki, biz çox pis, çox pis ki, biz vaxtında çıxa bilmədik. İndi elə özümüz burada qalmışıq girov vəziyyətində. Yəni, Rusiya tərəf axı haranı inkişaf elətdirib? Abxaziya kimi bir cənnət məkanı eləyib xarabalıq. Tutaq ki, Abxaziyanı eləyib xarabalıq. Yaxı Qarabağda nə var idi? Tutaq ki, ümumiyyətcə deyirəm də, bu regionlara nə verə bilər ki? Məsələn, özə sənaye regionlarıdır. Burada işləmək lazımdır. Burada da elə Moskvanın büdcə yiyənləri, yaxud da Peterin büdcə yiyənləri burada keçmirlər. Burada işləmək. Doğrudan işləmək lazımdır, sənaye rayonlarda. Nə demək istəyirəm? Ukraynalılar 14-cü ildəki kimi hansısa xəyallara dalmırlar. Amma dediyim kimi, o ürək açıqlıqdan mı, qəlbi saf olmaqdan mı, bizim xalqımıza da bu aiddir. Mən məsələn, görürsən, bəzən izləyirəm. Gərəksiz bir informasiya ilə görürsə, xalqı təbdən çıxartmaq olur, xalqı nəsə belə yırğalamaq olur. Ukraynalılarda da var. Bu da təmizlikdən irəli gəlir. O emosionallıq, nə bilim, demək istəyirəm ki, bu mənada rusların böyük təsir çıxakları yoxdur. Amma təbii ki, yəni, provokativ şəkildə bir şeyləri müdaxilə edə bilər. Bəli, bəli, hansısa formada, təbii ki, əvvəlki rəqəmlərlə yaxına ölçüləcək qədər deyil. Ukrayna silahlı qüvvələrinin ardınca 45% Rusiyanın nəzarətində olan şəxslər var idi. Məsələn, bu günləri Avropada təxminən 8 milyon Ukraynalı yaşayır, Ukrayna vətəndaşı. Məsələn, onun bir qismi hələ də evləri də dağılıb, qaçıblar Avropaya, yenə məsələn, rus dilində danışırlar, yenə deyirlər ki, nə bilim, bel olmalıydı ya el olmalıydı, ki, ya mərkəzi hakimiyyət bizə vaxtında verilmədi, eləmədi, bilirsiniz. Həmişə var da, kimsə var ki, hətta bilirsiniz də, burada deməyə nə ehtiyac var ki, rəhmətli Peyğəmbərimiz, Məhəmməd Peyğəmbəri Məkkədən Mədiniyə qovalayırdılar, oradan da ora qovalayırdılar. İsa Aleyhisselamı tarmıxa çəkdilər, 2000 ildə ağlaşırlar, onu yasını saxlayır. Yəni, insanların düşüncə tərzi belədir də, zəmanəsinin Peyğəmbəri olmur ki. Məsələn, Avropada, siz də görürsən, bəzən bizim Avropadakı dostlarımız postlar yazırlar Facebookda, o cəmiyyətlərin sədrləri, diaspora rəhbərləri, bizi də burada bir abir eləyirlər. Burada yenə rusların tərəfini saxlamırlar, dillərini qoruyurlar. Hə, bəlkə belə olmasaydı, belə ifadələr işlədilər. Təbii ki, bir mənalı olaraq rusların tərəfini saxlamırlar. Bəlkə mərkəzi hakimiyyət, Kiyevdəki hakimiyyət zamanında filan işi görsəydi, belə olmazdı. Güya ki, Putin bunların, nə bilim, dərdini çəkirmiş. Yəni, dərk eləmək istəmirlər ki, İmperiya əgər genişlənmirsə, böyümürsə, öz-özünə çürüyüb gedir. Yəni, imperiyanın xüsusiyyəti və mahiyyəti bundan ibarətdir də. Bir vəhşi heyvan kimidir, dəniz heyvanı, akula kimidir. Yəni, kimisə yeməlidir ki, içərdəki problemləri, belə deyək, gizlədə bilsin. Valla o bəyanatlara baxanda adam soruşmazdır ki, bu oğrunun heç bir günahı yoxdur. Həqiqətən, yəni, Rusiya kimi...
Yok, birisi de bu tip adamlar var. O da bizim, Ukrayna'nın özünün bilirsiniz, günahı demezdi mi? Mesela eski Sovyetler Birliği'nde Rus dilli mekanda biz informasyon muharebesinin bir kaydalara kurdu. Neye göre? Şimdi mesela biz her defa, ben İctimai Şura'nın da üzüyüm, Müdafiye Naziri yanında. Her defa biz mesela danışırız. Ama mesela görürsen ki yenilerinizi değerler, her şey öz yerinde kalır. Adlı sanlı mesela insanları Rus dilli tribunaya çıkmak istemirler. Mesela özlerine neyse pis geldi ki biz istemiyoruz Rus dilini. O kadar bir nifret yaranır ki Rus'ta, Ukrayna'da. Rus'un olan her şeye başa düştüz ama bunun hamısının üstünden adlamağı bacarmak lazımdır. Yani insanlara məlumatı tatdırmak için hansı dilde olur olsun danışmak lazım. Yani belə bizim İngiliz dilli yani Avropa dillerinde bizim informasiya qıtlığımız yoxdur. Ama mesela Rus dilli məkan, yani eski Sovyetler Birliği məkanında mesela problemler var.